16 oktyabr 2019-cu il Tərtər rayonunda bütün tələbələr və rayon əhli hamısı Qarabağa yürüş keçirdi. Qarabağın azad olunmasına görə bütün hamımız səfərbər olundu. Sağ olun. Qarabağın azadlığı uğrunda hamısı canına keçməyə hazırdır. Hal-hazırda bu görüşənlər hamısı. Əhali hələ gəlir. Bütün Tərtərdə əhalinin heç biri qalmayıb. Hamısı bir nəfər kimi buradadır. Allah bütün Azərbaycan xalqına qüvvə versin. Bir nəfər kimi torpaqlarımız azad olsun.